Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 62, sual 3. Bu sualımız şəkillər mövzusuna aiddir. Gördüyümüz kimi bizə 3 tərəzi verilmişdir. Birinci tərəzimizdə görürük ki, verilmiş şəkil digər 2 şəklə bərabərləşdirilmişdir. İkinci tərəzimizdə kəpənək şəkli 2 ay fiquru ilə bərabərləşdirilmişdir. Və üçüncü tərəzimizdə bizdən soruşulur ki, birinci tərəzidəki şəkil və ikinci tərəzidəki şəkil nəyə bərabərdir? Biz baxırıq ki, birinci tərəzidəki şəkil 2 bu şəklə bərabərdirsə, deməli burada 2 bu şəkildən olmalıdır. Və ikinci tərəzimizdəki kəpənək şəkli 2 ay şəklinə bərabərdirsə, deməli bir kəpənək 2 aya bərabərdir. Yəni ikinci tərəzidəki şəkli də aşağıya gətiririk. İndi isə bəndlərimizə baxaq. A bəndində 2 ayı 2 ay şəkli verilmişdir. Və mən bayaq da qeyd etdim ki, 3-cü tərəzimizdə sualın yerində 1-ci və 2-ci tərəzdəki bütün şəkillər olmalıdır. Deməli, doğru cavab elə A bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.